Həyatda da yaratdığı obrazlar kimi çılğın və səmimi insan idi. Bəlkə ona görə də çox vaxt deyirdilər ki, Məlik Dadaşov ekranda, səhnədə elə öz obrazını yaradır. Məlik Dadaşov Azərbaycan Aktyor Məktəbinin orta nəslinə mənsub idi. Teatrda onlarla obraza səhnə həyatı vermişdi. Elə kim oda da yadda qalan maraqlı rollar oynayıb. Məlik Dadaşov 1924-cü il, iyunun 7-sində Bakıda doğulub. 1950-ci ildə teatr institutunu bitirdikdən sonra Akademik Dram Teatrına işə düzəlib və burada ilk dəfə Ailə Namusu piyesində rol alıb. Onun yaradıcılığının başlanğıcı Azərbaycan Milli Teatr Sənətinin güclü inkişaf dövrünə təsadüf edib. O vaxt səhnəmizdə Ələsgər Ələkbərov, Adil İskəndərov və onlarla digər sənət karifeyləri çalışırdı. Bu mümbit sənət mühiti onun yaradıcılıq biografiyasına güclü təsir göstərmiş və tezliklə onu səhnəmizin qüdrətli sənətkarları sırasına çıxarmışdı.